Ali Kanun Mecellesine göre Mahal Mehkemesi halk icraçılarının çıkardıkları neticeye esaslanarak karara gelir. Mehmet Elioğlu Mehmetov, lakabı Katır Mehmet, mütemaden törettiği cinayet işlerine göre mülkedar malikanelerine silahlı baskınlar teşkil ettiğine göre kanunsuz olarak mülkedarların var devletini, malgarasını, takılını, suyunu benimseyip kendilere payladığına göre 12 yıl azallıktan mahrum edilsin ve Sibir'e katorga işlerine gönderilsin. Nezerde tutulan quldur Qatır Məmməd kənd əhalisini arxalanır. Onun dəstəsini darmadağın etmək üçün əlimdən gələn edirəm. Gəncə qubernatoru. Kəpəz yaylağındakı mal qaranı, ilxını, kasıb küsubun xeyrinə müsadirə eləyirəm. Sarıcadakı qışlıq taxılını fağır fuqaranın xeyrinə müsadirə eləyirəm. Son məlumatlara görə Qatır Məmmədin quldur dəstəsi Daşbulaq Dağlıq rayonunda köhnə kərvansaranı tutmuşdur. Onun dəstəsini darmadağın etmək üçün Gəncə qarnizonu səfərbərliyə alınmışdır. Gəncə qubernatoru. Qızılları! Tez! Mən hərbi nazirə müraciət edib, ondan iki süvari polku, iki topçu bateriyası və bir də
Zirehli qatar istəmişəm. İndiyə kimi bir xəbər yoxdur. Cənab mayor, sizdən xahiş edirəm Xanxoyski cənablarına təsir göstərəsiz. Çünki əlavə kömək almasaq, qatır Məmmədin öhdəsindən gələ bilməyəcəyik. Elədir, cənab qubernator, vəziyyət pisdir. Azərbaycandakı İngiliz qoşunlarının komandanı general Thompson narazıdır. Yeni Zelandiyadan tutmuş Kanadiyaya qədər hər yerdə İngiliz qoşunları əmin amanlıq yarada biliblər. Bircə sizin Azərbaycandan başqa. Mənim əlimdən hələ ki heç nə gəlmir, cənab mayor. Qatır Məmməd Gəncə üçün peyğəmbərə çevrilib. Əskərlərimin əksəriyyəti kəndlilərdir. Bolşevik təbliğat onlara pis təsir göstərir. Hər halda vəziyyətdən çıxış yolu tapmalıyıq. Elə vəziyyətdən çıxmaq üçün ordu lazımdır mənə. Siz Xanxoyskini və General Thompson'u inandırmalısınız ki, bugünün əsas vuruş meydanı Qatır Məmməd hərəkatıdır. Onları başa salmaq lazımdır ki, bütün Azərbaycan kəndlərinin gözü Gəncədədir. Əgər Qatır Məmmədi və onun tərəfdarlarını məhv eləməsək, bütün kəndlilər əllərinə silah götürəcək. Bu da bizim sonumuz olacaq. Nə olar? İcazənizlə General Thompson'a çatdırıram ki, Gəncənin sahibi indi Qatır Məmməddir. Deyəsən, siz də bunu demək istəyirdiniz. Zarafatınız yersizdir, cənab mayor. Yenə təkrar edirəm. Orda olmasa, heç bir şey eləyə bilməyəcəyik. Bir dənə də çaxır. Deməli, ticarətlə məşğulsunuz. Ha, ticarətlə. Görəsən, bu qarışıq zamanada bir qara qəpi xərcləyən tapılır? Niyə ki, tapılanda tapılır. Qal oğlum, mənlə haqqı çürür. Yox, aşına. Məncə işlər o qədər də yaxşı getmək. Sifətinizdən görürəm ki, mayanı vermişsiniz küləyə. Yox, Allaha şükür. Elə bir şikayətim yoxdur. Deyəsən, bu cənab bizdən kəlmə kəsmək istəmir. İstəmir. Ya da bizdən nəsə gizlədir. Çaxırçırsınız? Yox. İçən də öləm. Naha. Gəncəyə gələsən. Gəncə çaxırıb, dadmayasan, günah. Şair deyib, üç günlük ömründə iç yaqut şərabı. Ömür dönməz geri, çəkmə istirab. Görürsən ki, dünya hey xarablaşır, sən də gecə gündüz mey iç, ol xarab. Şeirlə aranız necədir? Şeir vaxtı deyil. Yaxşı, bu Qatır Məmməd deyilən var ha. Onunla aranız necədir? Bəzisi deyir, quldurdur. Bəzisi deyir, qaçaq. Siz necə bilirsiniz? Nə bilim, valla? Yəni, siz onun barəsində heç nə eşitməmişsiniz? Niyə, eşitməyini eşitmişəm. Deyirlər, kasıb küsubun tərəfini saxlayır. Belə-belə işlər. Görəsən, doğrudan da onun başı 1000 manata layiq deyil. Ya bizim bu Əbiləh üsülü qaranın uydurmasıdır? Hə? Nə bilim? Hökumət bilən yaxşı.
Kalolu, benden aksabı çürüt de tələsirəm axı. Heç kəs yerindən durmasın. Sənədləri yoxlayacaq. Sənədlərinizi. Gecdi daha. Unter! Buyurun zahtarları. Kimi aktarırsınız? Hanhoisk'ın emridir. Deyirlər Qatır Məmməd şəhərdədir, onu aktarmaq. Lap yaxşı. İşiniz de olur. Sənədlərinizi göstərin. Sarsaq! Görmürsən mənlə deyil? Bağışlayın zatəhlilləri, üzr istəyirəm. Hə, bunların işi lafı haberiyyət. Allah əti uzun töksün. Gör qatır mənlə, hazı aktarılır. Bəstin əmməli, o ciyəri yanmış. Keçi kimi soyanda haradaydı uz görəsən? Nə olub aday, hansı ciyəri yanmış? Daha nə hansı? Qatır Məhməd deyirəm da. Ondan sonra yəni Gəncədə ayrı qaçaq da var. Nə olub axı, o sənə eləyib? Ay bala, damağına qarışdı ki. Başıma, qapaz salıb, var yoxum aparlı çıxdı getdi da. Maliyyən gələ, yalnız dafa. Ay köpə oldu. Otur halvanı qarabanda satda. Gələ yələ dünyanın basa-bas vaxtında gənciyə gələsən. Mən Qatır Məmmədin yerinə olsaydım, tülünün yerinə də görünməzdim. Bütün gənci onu tanıyır. Sən kimsən? Əziz dədim. Çox yubam olur da. Bəyən. Bəs nə işin olara mənim kim olduğumu demədin? Mən zabitəm. Qaradavoy deyiləm. Xudafiz. Sənin kimin cidi bayanı? Pullarımı kim alıb? Hər kəs altı altı. Altı da, yiğit də üstündən suyunu içirdi. Qoy bir lafa şöyle bizi yax. Deyir Qatır Məmməd soyu. Daya Şəkidən halva gətiribmiş satmağa. Bəlkə səhv eləyirsən, ayəmi. Abala, bu boyda səhv ola. Dirədi rüvorlu göbəyimin düz ortasına, üzümə hırtırlıya hırtırlıya, var yoxuma parçı çıxı getdi də. Yaxşı, dur gedək mənlə. Dur, dur, nə qədər alıb, hamısını qaytarar. Hə, hamı saat oturub məni gözləyir ki, pırlarımı qaytarsın. Abala, bana bir istəkən çay gətir, ciyarım yandı. Baş. Ağrı olun, elə olun. Bana pozat lazımdır. Ay kişi, bak bitirme, dur ayağa, çay sonra içersen. Ayağı zorluyum. Pul benim durdu. İstemiyorum da. Dur deyirəm sana. Seni bari de gözleyirəm. İşe keçmedi o. Olan oldu, keçen keçitti. Yolum uzaktı, koy ben çıkıp gelim lan. Gel. Dikkatle bak.
O da. O. O ciğer yanmıştı. Şarabı. Salim. Cavad'ın oğlu. Çık kabağa. Tez. Bunu sen elat sen. Bir de böyle şey eşitsem, doğma kardeşim de olsa, hiç neye bakan da öyleyim. Böyük tikesini kulağı boyda eleyeceğim. Ama inanmıram ki, bir de böyle anasının emceğini kesen tapıla. Dayan, hara! Bu kişiden ne kadar pul alınıpsa, gerek kaytarak. Yok, bu olmadı. Kimsem? Cavadov. Gence'den gelmiş. Aa, Sema, selam. Ben seni sabah gözleyirdim. Gider. Yok Mehmet. Çok sert hareket ediyorsun. Yaxşı o Serkan oğlunu niye öldürmüşsün ha? Sen o aclafı tanımırdın. Top doğma canımı öldürdü, ben de onu güllelerdim. Atadan yakın idi əmim mənə. Onun çörəyiylə böyümüşəm. Onun xeyir duasıyla boya başa çatmışam. Onun qanını yerdə qoysaydım, ömrü boyu sinəsi dağlı qalacaq. Nədir ki? Düz iş görməmiş, hə? Yoxsa başeviklər əzlərinin qanını almırlar. Başeviklərin mübarizəsi xana, bəyə, mülkədara qarşıdır. Onların mübarizəsi qan davası deyil, Məmməd. İkinci Aleksandr'ın ölümünden haberin var. Bomba atıp öldürdüler onu. Niye haberim yok ki? Mesela o ölenden sonra onun yerine kim geldi? Ne bileyim kim geldi? Teze padişah. İndi papağını koy kabağına fikirleş. Padişaha əvəz tapılandan sonra senin o Serkan oğluna əvəz göydə tapılacak. Əclaf o kadardı ki. Sen benim yerimde olsaydın ne inerdin? Serkan oğlu senin əmini öldürseydi durup bakardı. Ben ne inerdim? İndi ne edirəm, elə onu. Müsavata karşı vuruşardım. Bolşeviklərin mübarizəsi tək-tək adamlara karşı değil. Çar cəlladları Vladimir için büyük kardeşini boğazından astılar. Ama Lenin yoldaş, heç bir vakkan davası eləməyib. Başa düş, Məmməd. Sən bütün mahalın, bəyini, xanını öldürməklə, onların var dövlətini kasıblara paylamaqla iş qutarmış. İndi ən mühüm məsələ, Gəncədə kütləvi üsyan qaldırmaqdır. Əgər Gəncədə üsyan qalxarsa, onda bütün Azərbaycan kəndləri bizə qoşulacaq. Belə olsa, Bakı fəhlələrində arxası möhkəm olar. İnqilabımızın qələbəsi naminə. Yalnız bu məsələnin həyata keçməsi üçün çalışmaq lazımdır. Bir də dərk eləmək lazımdır ki, tək əldən səs çıxmaz. Bir gör, müsavata qarşı nə qədər adam vuruşur. Rüstəm Əliyevin atriyadı. Göyüşün dəstəsi, o biri tərəfdən Kərək Hüseyin, Nəzər Veylyan, hamısı da tək başına. Amma müsavatın güclü ordusu var, polisi, jandarmı var. Birlik olmasa, bu qüvvənin ötəsindən gələ bilmərik, Məmməd. Düz deyirsən, Səməd. Bana laf düz deyirsən. Sən Göyüşü tanıyırsan, Məşədi Göyüşü tanımayan var yani. Sizin deyil, kuvvelerinizi birleştirmelisiniz. Yumruk sülleden tutarlı olar deyiblər. Sən mütləq Məşədi Göyüşlə görüşməlisən. Eğer onu inandırabilsen, elə bil ki işin yarısını görümsən. Görək. Çalışaram. Ne kadar tez görüşsəz, bir o kadar yaxşıdır. Ağıl ağıldan üstünde. Bir de işti şayet mən sənə lazım olsam o restoran sahibini gör. Çekinmə, bizim adamdır. Gələn çərşənbə ora gəlsən, yaxşı olar, yuxarı qapıdan. Gəncə İnqilab Komitəsinin ümidi sizədir, Məmməd, sizə. Nə boynunuzu püküb dayanmısınız? Yaxın gəlin, nə dərdiniz var deyin, kömək eləyərik.
Hah, buyurun. Kulağı asıram. Biz borsunluğundanık ağırlanım senin. Şahmar Bey taladı çaptı bizi. Ne takılımız vardı aldı apardı. Bunlara beş kise takıl verersin. Oldu. Sonra özünüz bölüştürersiniz. Allah ömrünü uzun eylesin, ha Mehmet? Ha, daha kimin sözü var? Buyurun. Biz misketten gelmişiz. Eşmeye birisi kırmızı da şeyimiz yoktu. Selim Han ambarlarından götürdüğümüz tohumluk buğdanı verersen bunlara. Yakşı. Ömrün uzun olsun. Yakşı. Daha kimin sözü var? Buyurun görek. Buyurun. Biz de Darçınlı'dan qadan ürəyimə gəlsin. Rəşid bəy anadan əmdiyimizin hamısını burnumuzdan tökür. Deyir ki, bazar ertəsinəcən borcunuzu verməsəz, bütün malqaranı alıb qatacağım öz naxırıma. Bizim nəyimiz var ki borcu qaytaraq? Özün bilirsən ki, bütün taxıl tələf oldu getdi. Yaxşı. Sabah gəlir ondan danışaq. Ürəyini buz kimi saxla kişi. Şadırlıdan burada kim var? Kimin mal qarası qara yaradan tələf olub? Bizim ağırnalım, bizim. Qasım, Məcid bəyin 12 camışını verərsən bunlara. Yaxşı. Heyvana yaxşı qulluq eləmək lazımdır. Buna bək köpəy oğlu neynəsin? Paşa, cəmaatı yola salın. Gidək. Arabanı qoy. Allah seni bize çok görmesin ay bana. Yaxşı yaxşı ayam. Döyüş gəlib. Nə? Uşaqlar görürlər onu ballı qayada. Günaydın göyüş kişi. Hər vaxtın xeyir Məmməd. Axtarmısan mənə deyirlər, xeyir olar. Xeyir olmamış nə olacaq ki? Bütün Gəncə basar səndən danışır. Eşitdim başına 2000 manat qiymət qoyublar. Varlığa nə darlıq, pulları var ki qoyublar da. Deyirəm bəlkən bizim kərvansarıya buyurasan. Xanım da yoldan gəlib, biraz dincələr. Borsunlu Səməndərin qızıdır. Keçən həftə Hamalı bəy qanına qaltan elədi yazılır. Qabri nurla da olsun, yaxşı kişiydi. Mənə nə sözün vardı, Məmməd? Qulağım səndədir. Atüstü söhbət deyil, göyüş kişi. Gecdir. Şər qarşına dək gərək mən görən boyda olam. Elə burada danışsan yaxşı olar. Xankoyski, Şəki polkunu göndərir bizim mahalı. Mənim 150 atlım var. Səndə də 50. Əgər birləşsək, eləyir 200. Sən mənə bir də görüm. O qədər topun plemotun qabağında nə ilə dayanacaqsın? Dayan doldurun götürəcəksən əlinə, ya kərənti? Hələ bilmirəm. Ha vaxt bildin, onda gəlləm danışarıq. Ağıl ağıldan üstündür, bəlkə bir yerdə fikirləşək. Daha mənimki fikirləşməkdən keçib. Bir də deyirlər ki, yumruq sillədən tutarlı olar. Düz deyirsən, Musavatın topu var, pulemiotu var. Amma məsələ bunda deyil. Bax, sən orada tək başına vuruşursan, mən də burada tək başına. Əgər birləşsək, heç kəs bizim qabağımızda dayana bilməz. O ki qaldı silaha, onu gərək özümüz tapaq. Laf elə Xankoyskidən alaq. Nə deyirsən? Nə deyim valla, gərək fikirləşəm. Hərdən çox fikirləşirik, göyüş. Mənim sağ deməyim artıqdır. Özün hər şeyi yaxşı bilirsən. Hara baxırsan, müsibət görürsən.
Hansı eve girirsen, dərdə qəmə rast gəlirsən. Amma sən hələ də fikirləşmək istəyirsən. Sən mənim yaşıma çatanda başqalarına ağıl verərsən. İndi məsləhət görmürəm. Bağışla. Səni yoldan elədim. Deyəsən, Goranboya getməliydin. Yaxşı yol. Dayan görüm. Bəs komandir kim olacaq? Yəni bunun əhəmiyyəti var? Niyə yoxdur? Mən səni həmişə özümə böyük bilmişəm, Göyüş. İncimə Məmməd. Mən gərək ağıllı başlı fikirləşəm. Zat əliləri, sizə onu da deməliyəm ki, uzun müddət Rusiya İmperiyasının Daxili İşlər Nazirliyində qulluq eləmişəm. Peterburqda. Necə deyərlər, həmişə ictimai asayişin keşiyində durmuşam. Uzun sözün qısası, ömrüm boyu cənab sosialistləri izləmişəm. Bu işdə səriştəm az deyil. Bizim xidmətimizi orada lazımınca qiymətləndirirdilər zat aliləri. Bizim də sizə çox böyük hörmətimiz var, cənab Miller. İnanın ki, bu hörmətimizin həddi-hüdudu yoxdur. Ancaq bizi bir məsələ maraqlandırır. Qatır Məmmədin əleyhinə nə kimi tədbirlər görmək fikrindəsiniz? İndiyə qədər onun haqqında verdiyiniz xəbərlərdə əsaslı bir şey görmürük. Yerini bilmirik. Planlarından bir xəbərik. Biz onu dağda axtarırıq. Sonra qarandan gəlir. Tamamilə haqlısınız, ataliləri, tamamilə. Qatır Məmmədin dəstəsində bizim adam olmayınca, biz onun öhdəsindən gələ bilməyəcəyik. Özü də inanın ki, bizə belə bir adam mütləq lazımdır. Necə deyərlər, hava su kimi lazımdır. Elə bir adam varmı? Hələ yox. Lakin təsadüf gözlənilmədən gətirib bu yaxınlarda toruma bir zabit salıb. Çox zirək oğlan oxşayır. Mənə elə gəlir ki, əvvəlcə bir balaca xərcə düşəcəyik. Nə demək istədiyimi başa düşdü zat aliləri? Razıyam, Karl Yaqanoviç. Bu işdə necə deyərlər? Varlığa darlıq etmək olmaz. Zənnimcə Gəncə bəyləri də xəstlik eləməzlər. Əgər işləsələr ki, bu pullar Qatır Məmmədin məhvinə sərf olunacaq, son qəpiklərini də məndən əsirgəməyəcəklər. A Məmməd, biz orta kətdənik, 23 nəfərik, 8 tüfəngimiz var. Gəlmişik, bizi də yazasam. Ha, uşaqlar, dalımca. Yaz görəm. Bunları da yazın. Qızıl Hacılıdan 8 adam gətirmişəm, 4 tüfəng. Çox sağ ol, Murad. Paşa, uşaqlara yol göstər. Gidək, ağa. Buyur, ayəm. Salam, Məlik. Salam, Məlik. Salam, Məlik. Oğul, Məmməd ölmüşük, gərək bizi yerdən götürəsən. Dünən kənd xuda... Əhədi mi deyirsən? Hə, onu görüm, Əzrailin qucağında yora getsin. Kəndə gəlib, bir camışla iki kötanın üstündə anadan əmdiyimizi burnumuzdan tökdü. Nə ki vermişdin bala, hamısını əlimizdən alıb apardı. Onu görüm, sağ-salamat yurduna çatmasın, ocağı sönsün, qapısı çıxın. Ona dedi ki, ay kənd xuda, onları bizə Məmməd özü verib. Dedi, siz öləsiniz. Hələ o Məmmədi tutub, dərisini soyacağım. Başına qoyulan 2000-i də alacaq. Qasım, uşaqlardan 3-4-ünü götür, ged o kənd xuda... Düdüyü gəti görüm, nə deyir? Arxan ol. Sağ ol, ayol. Çox sağ ol. Atası yarabı. Məmməd, Məşədi Göyüş gəlib. Dəstəsi ilə mə? Hə, çoxdurlar. Göyüş bugündən öz dəstəsi ilə sənin ixtiyarındadır, Məmməd. Zənnim mənə aldatmadı, Göyüş kişi. Xoş gəlmişsən. Xoş günün olsun.
Yo, yerin pis yerdi. Bugündən buranın böyüyü sənsən. Mən səni həmişə özümə aqsaqqal bilmişəm. Ona görə də aqsaqqalın sözünə gərək qulaq asasan. Anladığım budur Məmməd. Pis günlərmiş hələ qabaqdadır. Sən məndən cavansan, çeviksən. Buna görə də... Göş kişi, axı. Dedim ki, gərək aqsaqqalın sözünə qulaq asasan. Mən sənə inanıram Məmməd. Mənlə gələn uşaqlar da hamısı sənə inanır. Hünərini göstər o alçaqlara. Göyüşdəki arxanda dağ kimi dayanacaq. Sağ ol, göyüş kişi. Hamid. Bəli. Uşaqlar yoldan gəliblər, onlara biraz yemək pişirtdirim. Əbbə bacını da aparın yuxarı otağa. Denən mənim barxanamı da gətirsinlər. Oldu. Axarlı baxarlı bir cotağımız var, gərək pis olmasın. Narahat olduğun üçün sağ ol, komandir. Amma gəl şərti şumda kəsək. Mən bura bərri bəzəkli otaqda yatmağa gəlməmişəm. Oldu. Oldu həbbə bacı. Buyurun. Silahsız çətin olacaq. Gərək bir şey fikirləşək. Bir adam var göyüş kişi. Söz verib. Kimdir? Gəncə Revkomundandır. Səməd Cavadov. Eşitməmişim. Mən də bu yaxınlarda tanış olmuşam. Ağıllı adamdır. Ağıllı da sözlər dedi çox. Səni də tapmağı o mənə məsləhət görüb. Çox təriflədi səni. Doğrudan da ağıllı adamıymış. Gərək bu yaxınlarda Gəncəyə gedəm. Səmədlə görüşəm. Görək nə deyir? Keç görək! Eşitməsin deyir, al! Keç görək! Tez ol, tez! Haa, kənd xuda bəy. Axır sənlə də görüşdük, hə? Amma deyəsən, bu axırıncı görüşümüz olacaq. Ayə, cəmaatı çapıb taladığın bəsdir. Hələ bir fironluq deyirsən. Mənim başıma qoyulan 2000 manatı almaq istəyirsən, hə? Cavab ver. Çox qol. Məndən kəlmə kəsmək istəmirik. Kişi qırığıdır da. Az qalıb. Laf az qalıb. Hamımızı bircə-bircə asacaq boğazdan. Özü də bir kəndirdən. Ayağının biri qəbirdədir. Hələ mənə hərbə zorba gəlirsən, it oğlu. Qorxaq adama hərbə zorba gəlməzlər, qatır. Sən qorxaqsan. Sənin bu baş kəsənlərin də qorxaqdır. Siz hamınız qorxaqsınız. Kişi olan kəs özü gələrdi mənim yanıma. Sözündə şax deyərdi üzümə. Yoxsa əli qolu bağlı gətirtməzdi yanına. Bunun qollarını aç. Nə deyirsən, hə? Dur ayağa. Tez. Mən ölümdən qorxmuram, Məmməd. Amma bir çətən külfətim var. Balalarımı yetim qoyma. Onların günahı yoxdur, Məmməd. Buna kağız qələm verin. Yaz. Mən kənd Xudahət, xalqın elçisi Qatır Məmmədin qabağında söz verirəm ki, kəndə qayıdan kimi, Qara Təpə cəmaatının malını özünə qaytaracağam. Yaz, yaz. 2. Mənə məxsus olan mal qaradan bir camış, bir inək, 5-10 qoyun özümə saxlayıb, qalanının hamısını kasıb küsuba paylayacağam. İnsafın olsun, Məmməd. Bizi acından qırdırma.
Mən də adamam axı. Sən adam deyilsən kənd xuda. Heyvansan. Üçüncü. Cənab qubernator. Mən sizi xəbərdar eləmək istəyirəm. Mən sabah parlamanda sizin siyasətin əleyhinə çıxış edəcəyəm. Bilmək olarmı niyə? Siz Qatır Məmməd hərəkatın adı quldur hərəkatı isə bilirsiniz. Sizcə onunla başqasının arasında heç bir fərq yoxdur. Tamamilə düz buyurursunuz. Siz nədə mənlə razı deyilsiniz? Mən sizinlə əslə razı deyiləm. Mən Qatır Məmmədin tələblərində heç bir qanunsuzluq görmürəm. Vicdanını itirmiş dövlət xadimlərini çoxdan işdən qovmaq lazım idi. Sizin işçilər xalqın dərisini soyurlar. Onlar heç kəsə məhəl qoymurlar. Hətta mənim kimi ziyalıları da onlar qiymətləndirmirlər. Vergilərin bu qədər artırılmasını neylə izah edə bilərsiniz? Cənab qubernator. Özünüz deyin, Qatır Məmməd daha çox soyğunçuluq edir, yoxsa sizin çinovniklər? Özünüz deyin. Olmaya bolşeviklər firqəsinə yazılmışsınız, cənab Səlimov. Məni yalnız millətin taleyi düşündürür, cənab qubernator. Siz boşboğazlıq və loğalıq edirsiniz, cənab parlaman üzvü. Əgər Qatır Məmmədin əlinə keçsəydiniz, böyük məmnuniyyətlə boğazınızdan asardı. Sizə yazığım gəldiyi üçün mən Qatır Məmmədi boğazından asmaq istəyirəm. Və inanın ki, asacam. Bunun üçün lazım gəlsə, vergiləri iki dəfə deyil, lap 10 dəfə də artırmağa hazıram. Gəttik. Xeyir ola. Qulaq asıram. Əla Həzrət Kraliçanın Azərbaycandakı ordusunun komandanı General Thompson məni sizin yanınıza göndərib. O sizin fitri istedadınız müqabilində baş əyir. General bu qılıncı da sizə göndərib. General bilmək istəyir ki, müsavatla sizin aranızda olan narazılığın səbəbi nədən ibarətdir? Mənim müsavatdan heç bir narazılığım yoxdur. Mən elə hökumət tanımıram. Sizin tələbiniz nədir? Müsavat gərək hökuməti cəmaata versin. Torpaqdır, sudur, malqaradır, gərək kəndlinin olsun. Əgər belə olmasa, onda cəmaat özü ayağa qalxıb, o dövlətlinin malına yiyə duracaq. Belə çıxır ki, varlılar, uzun illərdən bəri yığdıqlarından əl çəkməlidir. Axı, onda özləri acından ölərlər. Niyə acından ölürlər ki? Sən naha onların fikrini çəkirsən. Qorxma, xanın da, bəyin də canı çox bərtdir. Onlar da işləsələr, heç nə olmaz. Siz laf bolşevik kimi danışırsınız. Onda deməli, mən də bolşevikam. Siz bir şey başa düşməlisiniz, cənab Məmməd. Siz oyunu uduzmusunuz. Qırmızıların 11. ordusunun Həştərxanda qarşısı alınıb. Həştərxan qospitalları qırmızıların yaralı və xəstə əsgərləri ilə doludur. Uzaq iki günə general Denikin Həştərxanı zəbt eləyəcək. Bilməlisiniz ki, Bakı komunası daha yoxdur. Bolşeviklərlə qutardıq. General Thompson istəmir ki, sizin kimi bir şəxsiyyət dar ağacından asılsın. Nə qədər gec deyil fikirləşin. Bitdən soruşurlar, niyə hürürsən? Deyir, qorxuduram. Bəs quyruğun niyə əsir? Deyir, çünki özüm qorxuram. Belə bir məsələ eşitmisən, mayor? General Thompsona mən nə deyə bilərəm? Əvvəla, bunu ona qaytararsan. Bir də generala deyərsən ki, bizdə mərd adamın adı mərd qalır, namərdin qəbrini də daşqalaq eləyirlər.
Səhərisi dədəm məni də, anamı da yanına çağırıb dedi ki, dünən sarı köynəkdən Ağamalı bəyin bacısı gəlmişdi. Deyir, istəyirəm Həbibəni bizə aparım. Qağam da, mən də qocalmışıq, evə qulluqçu lazımdır. Atam üzümə baxıb dedi ki, ay qızım, bu mahalda Ağamalı bəy kimi varlı dövlətli adam az-az tapılar. Sənin də qarnın toxular, o tüfil bacılarına da kömək elərsin. Mən atamın üzünə baxıb heç nə demədim. Ağladım. Anam da mənə baxıb ağlamağa başladı. Atamı heç belə görməmişdim. Bəs sonra? Elə həmin gün, bəyin bacısı Gəncəyə qonaq gedən kimi, imansız oğlu imansız məni yanına çağırdı. Bilmirəm, mənə nə dedi, mən ona nə dedim. Ancaq o yadımdadır. Özümə qoşqadan saldım heyətə. Ayağım tutduqca qaçmağa başladım. Gəlib kəndimizdə, evimin tövləsində gizləndim. İki gün gizləndiyim yerdən heç yana çıxmadım. Atam məni hər yerdə axtardı, amma tapa bilmədi. İki gündən sonra, bəyin yasavulları gəlib atamı qanına qəltan elədilər. Səhərisi dağlara qaçdım, Məşədi Göyüşü tapıb onun dəstəsinə qoşuldum. Məşədi Göyüş bizim kənddəndir axı. İmkanım olsaydı, o bəy tayfasının qanını içərdim. Bilirəm Həbibə, hamısını bilirəm. Onların dabbaqda gönlünə bələdəm. Elə bilirsən təhsən sən. Bütün cəmaatın azarı, bezarı hamısılardandır. Dərimizi soyan, qanımızı içən, bəydir, jandarmıdır, pristavdır. Qiyamət gününə kimi varam olarla. Bir quru nəfəsim qalana qədər, onlardan qisas alacağam. Yuxarıya aşağı. Gedik. Keç. Qazaq, Şəki, Naxçıvan kəndirləri sizə qoşulmağa hazırdırlar. Məmməd. Yoldaşlar, adını eşitdiyimiz Məmməd budur. Tanış olun. Salam. Əyləş. Sizi inandırıram, əgər əlbir olsa, nə Musava, nə Daşına, nə də Menşevi bizimlə bacara bilməyəcək. Bunu da sizə bildirməliyəm ki, Leylin yoldaşının əmri ilə 11-ci ordu Azərbaycan inqilabının köməyinə gəlir. Qələbəyə az qalıb. Ancaq düşmən hələ güclüdür. Çox güclü. Yaxşı, Səməd. Bəs silah məsələsini neyiniyək? Atriyatda iki adama bir tüfək düşür. Hələ gülləni barıdı demirəm. Silah var. Bakıdan yoldaşlar göndəriblər. Borsunundadır. Ancaq onu oradan götürmək lazımdır. İndi hər tərəfəli tüfəyinli adam qoyublar. Bir arabanı da ələk-vələk eləməmiş. Bıraqdılar. Tək silah olsun, Səməd. Borsunluda yox, istəyir lap kəpəzin kəlləsində olsun. Onu oradan gətirmək mənim boynuma. Thank you.
O nedir belə kişi? Ne yaparırsan? Heç soruşmasan yaxşıdır. Allah xatirinə geri. Yatalaqdı başına dönüm geri. Ara aparırsan? Doktordan kağızı var. Heç bilmirəm qazağa çatdıra biləcəm ya yox. Bu arabanı bırak. Ha. Ha. Cənab Pavlovçuk, gerek bu arabanı yoxlayaydıq. Canından keçmişsənsə, ged özün yoxla. Kızım kalk, geçtik. Cənab Faruç. Deyin görüm, Bolşeviklərə qoşulan Azərbaycanlıları xalqın namuslu oğulları hesab eləmək olar. Ha? Niyə cavab vermirsiniz? Siyasətlə maraqlanmıram, cənab Miller. Mən zabitəm. Təəssüflə sizə bildirməliyəm ki, bugündən siz artıq keçmiş zabitsiz. Hərbi məhkəməyə verilməniz haqqındakı əmrə sabah səhər qol çəkiləcək. Heç nə başa düşə bilmirəm. Mənim günahım nədir? Günah? Yox, cavan oğlan, günah yox. Günah onun yanında çox yüngül sözdür. Siz vətən xainisiniz, cavan oğlan. Özünüz də yaxşı bilirsiniz ki, vətən xainlərinin yalnız bir cəzası var. O da ki, güllələnmək. Düzdür, səhv eləmirəm. Mən bilmək istəyirəm ki, məni nədə müqəssirləndirirlər? Nədə? Tələbiniz təbiidir. Nə olar, deyə bilərəm. Sübut olunub ki, qanunu pozub, polisi aldatmaqla siz, Qatır Məmmədi həbsdən xilas eləmişsiniz. O da ki, hökumətin qatı düşmənidir. Məsələ bundadır ki, ölkədə vətəndaş müharibəsi gedən bir zamanda humanizm kimi məfhumlar müvəqqəti arxivə verilməlidir. Gərək hər kəs döyüş meydanında öz yerini qəti müəyyən eləsin. Belə bir vəziyyətdə ortada qalıb, bax, qorxuludur. Gülləliyə bilərlər. Eyləş. Mən... Nə qədər imkanım var, otur fikirləş, özü də ağılla fikirləş. Əgər indi siz mənim təklifimlə razılaşsaz, onda mən sizi hərbi məhkəmənin pəncəsindən xilas eləyə bilərəm. Onları başa salaram ki, siz mənim əmrimlə hərəkət eləmişsiniz. Dövlət əhəmiyyətli əməliyyatın... Həyata keçirilməsi üçün güya bu çox vacib idi. Bu haqda gərək əvvəlcədən sizinlə razılaşaq ki, söhbətimizi heç vaxt heç kəsə deməyəcəksiniz. Özü də bu yalnız sizin xeyrinizədir. Hazır ki şəraitdə müsavat hökumətinə cəsur oğlanlar lazımdır. Əgər siz tapşırığımızı yerinə yetirə bilsəz, onda elə bilirəm ki, rütbənizi... Geri qaytararlar. Hələ siz istəsəz, ondan da yüksəklərə qalxarsınız. Ya da... ya da başı aşağı, vətən xaini kimi dar ağacından aslarsınız. Bəsti! Deyin görək, mən nə eləməliyəm? Günü sabahdan Qatır Məmmədin siz sağ əli olmalısınız. Nə? Qasım! Hə! Silahları gətirdilər? Bəli. Bəs Səbbanı? Kəndi getdi, Məmməd. Niyə?
Starovul ismarış göndermiş ki az kastelenip durmayıp gitti. Bəs belə qarışıq zamanda arvadı tək bırakarlar. Sən haradaydın? Dedim ona uşaqlardan 5-6'sını götür özündən razı olmadı. Dedi arxayın olun, uşaq da öyləm ki. Nə vaxt qayıdacaq? 3 günə. Vaxtı tək yola çıxmaq olmaz, xanım. Bu sizin sağ olunuzdur. İsrafil on polku Gəncədədir. Məxsus səndən ötürü təşrif gətirib buram. Qorxuram, hər kəsə çəkdirməli olasan. Nə var, niyə gülürsən? Heç. Deyirəm, ay Səməd, belə tilsim kimi bir şeysən, ey. Desən ki, Əzrail gəlib sənə aparmağa, gənə dünya aləmi vecimə almıram. Belə, arxayın oluram, ey səndən! Elə niyə? Nə bilim, deyir, hər yetimin bir havadarı olar. Mənim də havadarım sənsən də. Belədir. Amma heç sözə baxan yetimə oxşamırsan, ha? Yenə əzizi deyirsən? Bax, bu olmadı, Səməd. Hə, batriyadın başçısı mənəm ya, yox! Sənsən, sənsən, qızışma. Xəbərim var? Qubernator qızıl pulla başına 2000 manat kəsib. Hə, görürsən? Qubernator dəli döyü ki, havayı yeri o qədər pulu mənim başıma versin. Deməli, mənim də başım bir şeydən çıxır. Zarafata salma. Heç kəs sənin ağlına şübhə eləmir. Ancaq, qulaq as mənə, Məmməd. Əzizə çox bel bağlama. Unutma ki, atası ömrü boyu çar idarəsində məmur işləyib. Kəndilərin başına nə oynaçıb, onu bir Allah bilir. Əzizin özü, müsavat ordusunun könüllü əsgəri olub. Nə oldu, birdən-birə dəyişdi, gəlib sənin atriyadına qoşuldu. Günardan çıxdı belə. Yaxşı. Onda qoy, mən də səndən bir söz xəbər alım. Əzizi kim məcbur eləmişdi ki, burada, həmin bu kababxanada məni jandarmların əlindən alsın, hə? Kim? Bilmirəm. Hə, bəs Həbibənin xilası? Tək başına iki nəfər əclafın üstünə düşüb, Həbibəni ölümdən qutarıb. Kişinin oğlu canından bezməmişdi ki. Bəlkə bunu mənə başa salasan. Nə bilim? Hə. Bəlkə atirədə hələ boş gəlmək istəməyib. Ay, ay Səmə, əziz kimi adamlar bizə çox lazımdır. Zalim oğlu gözü bağlı söküb yığır pulemiotu. O olmasaydı, bizim uşaqlardan bir cəciyi də heç pulemiotun tətiyini də çəkə bilməzdilər. Ay, kişi oxumuş adamdır, zarafat deyil. Özün bilən yaxşıdır. Tək sənə deyən olsun. Ancaq bircə xahişim var. Əzizin hardan gəlib sizə qoşulduğunu heç vaxt unutma. Əzizə heç kəs məcbur eləməyib, o könüllü qoşulub bizə. Mən Əzizə inanıram. Nə deyirəm ki? Hər halda unutma.
Atalar sözdür, namert merdem şarkadan vurar. Korkma Samet. Ben kürəyimi güllüyə çevirən oğullardan da öyle. Döyüşlər durur. Onu da nəzərə almalıyıq ki, müsavat hələ çox güclüdür. Elə bilirəm ki, fikrim aydındır. Hə. İndi gərək... Sən yoxdur. Polisdə! Ərpən bir yer! Qancı oğlum ya, deyəcək ki, bizi kim satıb? Tez onu dal qapıya, tez! Miller bizim restoranda olduğumuzu hardan bilib? Mənim ondan xəbərim yoxdur. Miller mənə dedi ki, Qatır Məmməd restorandadır. Özünlə 20 atlı götürüb ora get. Əgər onu diri tuta bilsən, sənə 1000 qızıl verəcəyəm. Aya, bunu səhərdən 50 dəfə demisən. Bilmək istəyirəm, Miller mənim restoranda olduğumu hardan bilib? Kim deyib ona? Kim satıb məni? Əgər bunu desən, səni bıraxacam. Yaxşı fikirləş. Bax, yalan desən, səninlə buradaca güllələyəcəm. Məni başa düşürsən? Əlbəttə. Hər şey yaxşı başa düşürəm. Onda gərək düzün deyəsən. De görüm, sizi restorana kim göndərib? Kim satıb məni? Düz deyirsən, Məmməd. Səni satıblar. Kim? Kim?
Miller mənə heç bir şey deməyib. Amma sənlə vacib işim var. Yaxşı. Bir də deyirəm sənə. Satqının adını desən, səni buraxacam. Əziz, buna parsal bir yer ağzında qıfılla. İşlər yaxşı deyil, Məmməd. Niyə? Xanxoyski bizi mühasirəyə alıb. Coranboy yolunda nə qədər kənd şenlik var, hamısını yandırıblar. Kətlərdə qalıb atışan da olub. Xanxoyski hamısını güllələdi. Xanxoyski öz ardadır. Sin kətdədir. Saldatlar gecəni yatmayıb özlərinə səngər düzəldiblər. Neçə polkları var? Ən azı üç. Mən hələ o dizaşıq ingilisləri demirəm. Gərək fikirləşib brəncam çəkək, Məmməd. Paşa, Səmədi qaldır. Əzizlə Yunusu da çağır. Mən nə vaxt azad olacaqam, paroçik? Mümkün olan kimi gedəcəksiniz. Hə də, oturum gözləyim axırda o əclafda, nə qanı sıxsın beynimə? İndi imkan yoxdur. Həm də sizi postlardan keçirə bilmərəm. Əgər indi məni buraxmasanız, onda hər şey acım qatıra söyləməli olacaqam. Nə hər şey? Özünüzü axmaq yerinə qoymayın, paroçik! Onda o biləcək ki, onun restoranda olduğunu siz bizə xəbər vermişsiniz, həm də kim? Paşa! Paşa! Dayan! Uşaqlara de, o müsavat qancığının meydini götürüb basınlar dəriyə. Güllələdim onu. Baş üstə. Bacılafı güllələdim. Nə? Necə yəni güllələdim? Başa düşmürüm. Nahaq tələsmisən, əziz. Əvvəl axır o bizə satqının adını deyəcəkdi. Mənə dedi onun adını. Kimdi? Uzatma, de! Mən. Məni qorxudurdu ki, əgər onu buraxmasam, sənə deyəcək ki, satqın mənə. Biz fikirləşməyib. Keçmiş müsavat zabitindən nə desən gözləmək olar. Heyf, nahaq tələsmisən, əziz. Özümü saxlaya bilmədim. Heyf. Yaxşı, eləş. Biz mühasirə deyik. Kəşfiyyatın gətirdiyi məlumatdan belə çıxır ki, təpədən dırnağa qədər silahlanmış üç polkla döyüşməli olacaq. Əsas qüvvələri Əhmədli Göran boyundadır. Onlara Xanxoyski başçılıq eləyir. Toplarının, pulemyotlarının bir hissəsini Çınqıldərədə yerləşdiriblər. Axundovun suvarı polku Tiflis yolunu bağlayıb. Xanxoyskinin məqsədi odur ki, bizi tələyə salıb özünə təslim eləsin. Vəziyyətimiz ağırdır. Neyniyək? Sizin fikrinizi bilmək istəyirəm. Yunus. Patronlarımız qutarmaq üzrədir, Məmməd. Atlar samansız qalıb. Bunu da nəzərə al ki, cəmi 270 tüfəngimiz var. Heç bilmirəm, nə eləyəcəyik. Ay Yunus. Nə tez məyus olursan. Azmı düşmüşük səndən belə əngəllərə? Hər çətin vəziyyətdən bir çıxış yolu tapmaq mümkündür. Özünü aldatma, Məmməd. Vəziyyətimiz indi ağırdan da ağırdır. Komandirimiz sənsən. Özün hər şeyi yaxşı bilirsən. Nə təklif edirsən? Nə qədər ki gec deyil, xırda dəstələrə bölünüb, çəkilək dağlara. 11-ci ordu yalan edək. Hələ ki əlimiz silah tutur, son damla qanımıza qədər vuruşmalıyıq. Əgər sən qorxursansa çıx get. Ən yaxşı atlardan birini götür çəkil dağlara. Mən öz ayıma qalmıram. Atrədə yazığım gəlir. Sən nə fikirdəsən, Göyüş? Nə fikirləşmək? Vuruşmalıyıq, vəssalam. Əziz? Hər şey aydındır. Göyüş kişi düz deyir. Ancaq əvvəlcə mühasirədən çıxmaq lazımdır. Necə? Xanxoyski ağıllı və təcrübəli sərkərdədir.
O çox yaxşı bilir ki, biz təslim olmayacağıq. Necə olursa olsun, mühasirədən çıxmağa çalışacağıq. Ona görə də bax, bizi bu təliyə salmaq istəyir. Aşağı Gəncə yolundan başqa bütün yolları bağlayıb. Bu yolu da qəsdən açıq qoyub. Bizim də mühasirədən çıxmaq üçün başqa yolumuz yoxdur. Siz onun fəndinə fikir verin. Elə ki, biz döyüşə-döyüşə Gəncə yoluna çıxdıq, iki polk arxadan, süvari polku ilə topçu alayda qabaqdan bizi məngəniyə salacaq. Onda bizə daha heç nə kömək eləyə bilməyəcək. Bəs nə təklif verirsən? Döyüşə-döyüşə özümüzü yuxarı narıca salıb mühasirədən çıxmalıyıq, onda az qurban verərik. Əziz düz deyir. Başqa alacımız yoxdur. Çıxış yolumuz ya yuxarı narışdı, ya da Çınqıl dərəsi. Çınqıl dərəsində yolu təhlükəlidir, çünki Xanxoyskın əsas topçu qüvvələri oradadır. Deməli, qalır ancaq yuxarı narıç. Sən nə fikirdəsən, Səməd? Mən də bu fikrinə razıyım. Göyüş, Yunus, uşaqlara xəbər verin ki, sabah tezdən gedəcəyik. Hər şey nəzərə aldıqmı, cənablar? Onda gəlin səhərə qədər fincələk. Gecəniz xeyrə qalsın. Sabah səhər mühasirədən çıxmağa başlayacaq. Deməli, aşağı Gəncə yolu ilə, hə? Yox. Mən başqa plan təklif elədim. Siz dəli olmuşsunuz, paruçik. Aşağı Gəncə yolu Qatır Məmməd üçün tələ idi. Belə təliyə yalnız beyni olmayanlar düşə bilərlər. Qatır Məmməd yox. O çox ağıllı və bacarıqlı komandirdir. Bir işə başlayanda 100 dəfə ölçüb biçir. Mənim planımı da o özü gec tez təklif eləyəcəkdi. Mən qabaqladım onu. Ağla batandı. Mühasirədən harada çıxacaqsınız? Narlış tərəfdən. Bu ensiz yol, dörd tərəfdən Oğuz üstü kimi aydın görünür. Gecəykən bütün qüvvələri bu yol istiqamətinə keçirmək lazımdır. Yaxşı, bu da bizim öz işimizdir. İndi mənə diqqətlə qulaq asın, paruçik. İşdir, Qatır Məmməd. İmkan tapıb bu tələdən də canın qutarsa, sizin bir çarəniz qalır. Onda siz onu hökmən öldürməlisiniz. Biz heç vaxt sizin dediyiniz kimi Qatır Məmməd təkin ağıllı, bacarıqlı komandiri bolşeviklərə qaytara bilmərik. Buna bizim ixtiyarımız yoxdur. Həbibə, niyə yatmırsan? Nə bilim, gözümə yuxu getmir. Sən niyə yatmırsan? Elə bil yuxum ərşə çəkilib.
Görəsən, elə bir gün olacaqmı? Tüfəng atmaqdan, qan töhməkdən canımız qutaracaq. Dağlardan, bu rütubətli qayalardan bir dəfəli əl çəkəcəyik. Hərdən ağlıma qəribə fikirlər gəlir. Deyirəm, Gəncədən uzaqda, meşənin içində bir ev tikəsən. Akuşqalı aynəbəndi. Həyətdə ocaq qalıyasan, uşaqlar qaçışa, çoxlu. Mən də bütün gün oturub onlara tamaşa eləyim. Düz deyirsən. Anam həmişə deyərdi, evladsız yurt, suyu qurumuş dəyirman kimi bir şeydi. Gecələr cin şəyətin gəzər belə yurtda. Məmməd, sən ağıllı adamsan. Deyirəm, görəsən, biz öləndən sonra heç bizi yada salan olacaq. Gərək olsun. Olacaq. Mütləq olmalıdır. Bəs mənim də dərdim azarım odur ki, bizdən sonra gələnlər bizdən xoşbaxt yaşasınlar. Bəy qapısında nökərçiliyi eləməsinlər. Dünyada pisliyi olmasın. Ölüm itim, aclıq olmasın. Üşüyürsən? Hala, sal kürəyinə, görürəm sən... Soyuq deyil. Götür, komandirin sözündən çıxmaq olmaz, görürəm üşüyürsən. Sən komandiri gəlib cəmaatı əmr eləyəndə, tamam dönüb başqa adam olursan. Bilirsən, uşaqlar səndən necə qorxurlar. Amma mən bilirəm, sən... Ürəyə yumşaq adamsan, heç kimin xətrinə dəymək istəmirsən, elə deyil. Adamına baxır. Bax bu düzdə. Əzizi çox əziz xələf eləmişsin. Əziz mənim sağ əlimdir, nədir ki? Xoşum gəlmir ondan. Başa düşmədim səni. Bir şey olmayıb ki. Məmməd, ehtiyatlı ol. Məmmalı danışırsan, Həbibə. Dünən gecə yarısı hardansa qayıdırdı. İndi də yoxdur. Səncə hardadır? Əzizin o qədər işi gücü var ki. Elə buna görə narahat olursan? Yox. Təkcə buna görə yox. Bilmirəm, sən necə başa salın mı? Nə üçünsə bu adam əvvəldə mənim heç xoşuma gəlmir. Xəbis adam oxşayır. Bir də gözlərindən görünür heyvanın quşudur. Sən də o biriləri kimi danışırsan, Həbibə. Keçmişi zabit olub deyə, indi biz ona inanmayaq. Sən onun keçmişini götürmə. Bu günündən danış. Əziz kimi yiğid adam, az-az tapılar. Mənim onun keçmişi ilə nə işim? Ancaq Məmməd, sən onunla ehtiyatlı ol. Yorulmusan, Həbibə. Elə hamımız yorulmuşuq. Ona görə də hər yerdə gözümüzə cin şəyatin görünür. Sabah işimiz şux olacaq. Get dincəl. Get. Gecən xeyrə qalsın. Thank you.
Bəhram! Hə! Əzizi görməmsən? Yox, görməmişəm. Əhməd! Əzizi görməmsən? Bayaq səndən gördüyümdür. Qasım! Hə? Əziz hanım? Görməmişəm. Buradayam, komandir. Yaxşı. Get dincəl. Sabahki döyüşə yorğun başlamaq olmaz. Deyəsən, sabahki döyüş üçün narahatsın. Bəs sən? Mən həmişə döyüşdən qabaq öz əsəblərimi əl almağı bacarıram. Düzündür, əziz. Sabahki döyüşdən ağlını nə kəsir? Əminəm ki, sabah biz qalib gələcəyik, bu mənim üçün çox vacibdir. Niyə? Çünki mən öz zabit namusumu hər şeydən üstün tuturam. Gecən xeyrə qalsın. Xeyrə qarşı. Döyüş! Uşaqlara denən çıngıl dərədən gələcəyik. Aldı! Bəs çıngıl, Məmməd! Sən nə danışırsan? Özümüzü də uşaqları da məhv eləyərik! Nəs gətirmə, əziz! Cənab General, cənab komandan, Qatır Məmmədin dəstəsi mühasirəni yardı. Gecəm! Çıngıl dərəyə giriblər, oradan onları gözləmək bizim ağlımıza belə gəlməmişdi. Buna nə az verir, cənab Qubir, artıq. Bəlkə siz mən başa salırsınız, cənab Miller. Axundu və deyin, öz polku ilə yuxarı tədiyə çıxıb bütün yolları kəssin. Oradan bir atlı da keçməməlidir. Baş üstə! Görünür, burada nəsə bir anlaşılmazlıq var, cənab komandan. Gərək götür qoy eləyək. Siz tərpənincə Qatır Məmməd 11-ci ordu ilə birləşər. Cənab Qubir, artıq. O, bu dəfə də əlimizdən çıxsa, istefa haqda xahiş eləyə bilərsiniz. Elə bilin ki, xahiş eləmişəm. Tariflədiyiniz ordu hanı? Hanı? Finlandiyadan Kanadiya kimi vuruşmaq lazımdır, vuruşmaq! Əla həzrət kraliçanı... Həstir! Məmməd! Harada birləşirik? Necə yəni harada? Danışdıq ki sənlə, Çaylıda! Dayan! Dayan! Deyirsən Çaylıda birləşək? Nə olub sənə, yuvanma görüm!
14 gündən sonra Azərbaycanda Sovet hakimiyyəti quruldu. Qatır Məmməd o günü görə bilmədi.